Ləv, hangisi tutacaq? Yerevanda parlamentin iclasında müxalif və iqtidar deputatları bir-birinə xəyanətdə Qarabağı Azərbaycana satmaqda ittiham ediblər. İclas bugün, oktyabrın 3-də keçirilib. Müxalifətin Hayastan fraksiyasının deputatı Artsvik Minasyan hökuməti millətə qarşı dağıdıcı siyasət yürütməkdə ittiham edib. Hakim Mülki Müqavilə Partiyasından Vaqın Aleksanyan ona ittihamların düzgün ünvana göndərilməsini tövsiyə edib. O üzünü Daşnak Sütun Partiyasını təmsil edən deputata tutaraq deyib. Onum et ոնց էիք նշում, որ Արցախում իշխանազավթում եք իրականացրել, չենք հիշում ես։ Qarabağda hakimiyyətin ələ keçirilməsini necə qeyd etdiyinizi xatırlayıram. Yadınızdadır mı, həmkarlarınız deyirdi ki, Dağlıq Qarabağın Rusiya kimi güclü müttəfiqi var. Hanı o müttəfiq? Deyirdiniz ki, Qarabağda hökumət vətənpərvərlərin əlindədir. Hansı vətənpərvərlər? Qarabağda hökumətin buraxılmasını imzalayanlar? Tariximizdə nə qədər kapitulyasiyalar olubsa, bunun günahı sizin partiyanın üstündədir, cənab Minasyan. Müxalifətdəki Respublika Partiyasından Hayk Mamicanyan isə baş nazir Nikol Paşinyanı günahlandırıb. Qarabağ rəsmi olaraq baş nazir Nikol Paşinyan tərəfindən Praqada Arsaxın Azərbaycanın bir hissəsi olmasını elan edəndə təslim edildi. Bunu indiyədək heç kim etməmişdi. İkincisi, 100 mindən çox insan fəlakət vəziyyətindədir və Mülki Müqavilə Partiyasının yeganə məqsədi günahkar tapmaqdır. Onları vətən maraqlandırmır. İlk fikrinizi nə əcəb rusca demədiniz? Bu fikri səsləndirməyə sizə ruslar deyib, hə? Azərbaycan sentyabrın 19-da Qarabağda əməliyyat keçirib. Qarabağdakı erməni hərbçilər silahı yerə qoyub. Qondarma rejim sentyabrın 28-də özünü buraxdığını elan edib. Qarabağdan Ermənistana köçənlərin sayı isə 100 mini keçib. Azərbaycan hökuməti oktyabrın 2-də Qarabağ ermənilərinin reinteqrasiya planını açıqlayıb.